Motor! Hamıya uğurlar. Biz de dedik ki, işimiz yaxşı olurlar. Çətin dostu yaxşı olurlar. Təşəkkürəm ki, eksperimentalli bir şeydir, amma neyini yedir? Kimsə bunu çəkməlidir də. Hamımıza çox sağ ol, hamımıza çox istəyirəm, hamımıza öpürəm, psixolojim, psixolojim, var ya çəksin. Oli, niyə çəksin? Oli, razbivayın biz sizə. Jan sevirdik də. Hadi, davam. Körpü serialı mənim 11 illik təcrübəmdə ilk serial idi ki, daha doğrusu ilk iş idi ki, bu qədər rahat sona çatdı, başladı və sona çatdı. Bir dənə, bir dənə. Maşına bilən gəlsən, necə? Abi salam, çəkilişimizin ilk günüdür. Jasmin restoranda, ortada bizdə kazino səhnəsi olacaq və şirin də hal-hazırda orada şut başlandıqdan sonra görəcəksiniz. Ora bir alatoranlıq, bir atmosfer yaratmalıyıq. Ona görə də salam, Osmanov Məhəmməd adım. Məni bu filmə baxmışsa, titrlarda Osmanov kimi ləqəbim hər yerdə gedir deyə, orada delədi. Bu proyektdə quruluş operator kimi və həmçində montaj, rəng və musiqi tərtibatında iştirakim olubdu. Serial yayda çəkilirdi və mən plaşdaydım. Və o istilərdə, 30 dərəcə, 40 dərəcə istilərdə plaşda oynamaq lazım idi. Elə plaşda oynayırdım, stop deyən kimi sevinərək plaşı çıxardırdım ki, tər suyun içində.
çox filmi, yəni 23-24 filmi çəkirmişəm. Hərəsi aşağı yuxarı bir qanrardı da. Amma elə iş var ki, sırf qanrara görə çəkirmişəm mən orada. Orada iş məni qətim maraqlandırmır və o filmlərin 11-ni, 12-sinin qallasına getməmişəm. Açıqın deyirəm, mən maraqlı olmayayım. Hamı smokingdə, qalstukda, fraqda, mən maraqlı deyil. Çünki prosesin özü maraqlı deyil, işin nəticəsi maraqlı deyil. Ümumiyyətlə, o işin özü o qədər maraqsız ki, mən onun qallasına yalandan gəlir, smokingdən çıxım, hamı əl elim, şəkil çəkdir, mən maraqlıyım. Amma bu işin qanararı öz yerində, yəni, qan edir və işin keyfiyyəti maraqlıdır. Yəni, bu işdən sonra artıq Novpa Şahlar oluyor, deyə bilərlər ki, o pis aktör deyil. Mənim üçün çox xoş oldu ki, elə insanlar var idi ki, misal üçün, mənim stand-up'dan, başqa seriallardan, filmlərdən tanıyan adamlar var idi. Məni stand-up'da bəyənməyən insanlar var idi, aktor kimi bəyənməyən insanlar var idi. Hətta onlar da paylaşım eləmişdilər ki, baxmayaraq ki, biz Ülvini indiyə kimi bəyənmirdik, amma burada bəyəndik. O mənim üçün çox xoş oldu və cəmaatın hər yerdə paylaşmağı ki, belə bir serial olmamışdı. O bizim üçün çox xoş oldu və bu bizim üçün növbəti pillələrə, necə deyərlər, çox böyük dəstək oldu. Решен тут фокуси, но офер там фокуси. Разные фокусы у них, расстояние разное. Я это понял, я поэтому чувака туда поставил. Emil Quliyevlə işləmək, yəni o deməkdir ki, sən hər an hər şey dəyişə bilər. Ona görə biz elə şeyə hazır idik. Maqa, sən baxışla. Baxışla, deyirəm. Hə, qardaşın gözlərini sən bax. Hazır, 3, 2, 1, motor. Kamera!
3, 2, 1, motor. Bir daha. Az zaman değil sonra. Hazır. Motor. Motor. Senaristlerin həm də Emin'in bir yerdə bir tandem, maraqlı bir tandem alındı. Bu tandemin də kağız üzərində olan tandemin də üstünə gəldi. Doğrudan da çox maraqlı aktyorlar, maraqlı iqra, oyun, çəkiliş tərzi və belə götürsək, mistik serial bizdə ilk dəfə iki belə çəkildi və çox böyük uğur qazandı. Çünki tam fərqli bir janr idi. İnanıram ki, inşallah bundan sonra daha da mistik serial olacaq. Maqadır sən? Spişka yandırar sen de xanım. Spişka lazım değil, papelini yana çekin. O Emin içeri girdi, başladı şüven kaldı, bak şıkırmalı. Hem ben görsem, ben görsem, sıra tut telefonu. Belediye bunu durdun ayağa, bak burada. Yandın, çektin. Yakışır. Çekil sen bunu belediye kıraktan. Emin, Kenan'ın telefonu. Belediye, ha? Telefonla. Şu telefonla. Va belə. Va. Başı qara olsa. Kəs bunu. Kim ya? Dey bunu. Nəvəm. Nə kişidir? Nəvəmdir də. Rahat. Nəvəm belə eləyir. Nəvəmi deyirsən? Yox, hey bunu görmürsən ruhu. Siz görürsünüz çiriz. Sen mi bakıyorsun? Sen mi yok diye burada? Siz düz bakmalısınız. Lazım değil kabağa gelmeye. Kabağa gelmeye sizin elinizde bu var. Bu yoktu bu. Nereye mi değiştirsin? Öyle buraya bakmalısın. Yok hey bunu ruhu değilim. Bak ki. Ben bir sen de derim ben. Sen kesirdin burada noktada ben. Ruhlar aldı. Ne ki içtin sen ha? İç mi sen ha? Yok hey. Hele tut bari gelin. Hey gel buraya. Gel. Yok, git, hareket et. Yok, sen git. Sen kurban, bir de gidiyorsun. Bir de gidiyorsun, ne kurban sen? Bunu görmürsen, ruhu görmürsen sen. Ha, ha. Ne ahmaklıysan ha, utanmazın bir utanmaz. Çıkar, çıkar. Ne de sinirli kişiyim ha. Görmene ne diyorsun ha? Ne dur buradan ha, ahmakın biri ahmak. Görüm. Siyah. Girdim içeri görüm oturup böyle aç gidiyor, tərpənmir, böyle baxır.
bilmirsən hara baxır, sənə baxır, kimə baxır, aç gedə oturub. Mən belə həyəcanla gəldim, salam, salam. Nəsə, biraz söhbət etdikdən sonra özünə lazım olan məlumatları məndən aldıqdan sonra və mənə təbii ki danışır, baxır nə var, nə yox. Uzatdı ssenariyo mənə ki, xoş gəldin, bahar hələ sənsən, ged oxu. Və əqrəbdən sonra körpün təklifi gəldi. Dedim, wow, yes. Hazır, sakin. 3, 2, 1. Motor. Gəl, gəl. Yox, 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 bir dəqiqə. Kajinodan çıxırıq Nofəllə. Nofəll, Nofəll deyirəm. Başqa yana mal. Adi adım. Mamet. Hə. Mamet. Mamet ucuzdu, kajinodan çıxıb oturubdu qanı qara. Qanı qara. Mən də bu başlayıram onu lap qıcıqlandırmağa. Bax o səhnə mənim yadımdadır. Qəbayətim böyükdür, ayəllər, ayəllər. Məndə də ki, oruslar demişən, ni sluha, ni qolasa, yəni səs o yoxdur. O cobut səsimlə oxuyub, onun beynini lap belə xarab eləmək səhnəsi çox xoşuma gəldi. 3, 2, 1, getdik. Aşağıdır bu. Motor. Qəbayətim böyükdür. Ayeller dünen akşam akşam çağırdı bir bütçenin kuruluyla bir könlü zındırmalı şan dadan dadan necet. Əslində bütün səhnələrimiz çətin idi. Ən birincisi, biz yayın ən qızmar vaxtında çəkirdik serialı. Yazıq Elnur, biz yenə qısa qolda gəzə bilirdik. Yazıq Elnur plaşda gəzirdi, papağıda gəzirdi. Yəni bütün səhnələrimiz demək olar çətin idi. Biz gecə vaxtı yolu bağlamışdıq bütün. Orada bir səhnə vardı, körpüdən ruhları ötürmə səhnəsi. Oranı bağlayırdıq. Ura!
davran. Süleyman Bey'i getirdim ki oturalım da bakalım maşını itip. Ben istiyorum maşını oturalım. Maşın olsa nasıl ortalarda? Bu maşının harici %1 çekeceği yürüyor. Harici içi çekeceği yürüyor. Kardeşim. Bir plan eledin de. Mesela hiç de yok. On yıl. Sen oraya. Süleyman da çatalın sadece bir bir içeri sen dur oraya. Bir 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 sebet oldu. Kapını bağlayır Süleyman. Süleyman'ı getirmezsen sen. Mesela ne olacaktı? Ben bu senin içinde diyorum ki maşın gelir ha. Biraz hasta geçsin ki maşın... Hasta gel, ben diyeceğim. Ol bir hafta, şey olacak efendim. Valla, hadi. Emin! Geldim 21. Gel dedim o demek para yandır. Gel. Şimdi bir yanı kodlar. Yandır gel. Gelir yanışır. Bombaydı. Hemen bir şey yandır. Allah. Gözün okay. Bir saniye. Hemen baka kadar. Değil mi? Galkman'ın süratinde dedi. Ha dedi. Hamsın dedi. Galkman. Sür! Stop yes, sür, zaten. Bire, indi biz hal-hazırda fikirləşirik ki, bu həmin bu serialın davamını çəkmiyorlar. Serial mənə daha yaxındır deyə mən istəyirəm. Mən istəyərdim ki, o serialın davamı olsun və bunun üçün bir yaxşı bir ssenarimiz də var. Və çəkilsə bu dəfə daha ciddi olacaq. Hadisələr daha qabarıq, daha çətin. Mamedin qarşısına qoyulan məsələlər, yəni o ruhların problemlərinin həlli daha qəlizləşəcək. Və bu da növbəti bir mərhələdir bizim üçün. Həm bizim üçün, həm tamaşaçılar üçün. Mənə gəlir tamaşaçılar onu bəyənir. Növbəti serialda görüşəmələyik.